Əziz xanımlarımız, bəzi geyimlərdən sizə təqdim etmək istəyirəm. Təbii ki, geyimlərimizin hamısını biz bu videolara sığdıra bilmirik. Gəlib gözəl görməniz, özünüz seçməniz daha münasib olur. Baxın, belə bir floş ətəkli bir şal var və üzərində belə bir köynəyi, yaxa aksesuarı ilə belində də kəməri var. İstəsəniz kəmərlə taxa bilərsiniz, istəsəniz böyük bədən xanımlar, məncə kəmərsiz daha çox sevəcəklər. Belə bir libas. Materialı, ipək atlas materialdadır. Yaxasında belə bir aksesuarı var xanımlar, kəməri var, beldən kəsmədi. Bu da o deməkdir ki, mədəni bildirməyəcək xanımlar. Yəni, biz kilolu xanımlar necəkdir. Bu kostyumumuzun askıda duruşuna baxın. Çox sadə görsənsə də, könül xanımın əynində görürsünüz ki, çox, çox gözəl gözəldir. Bir... Və çox rahatdır. Əsas geyimin rahatçılığıdır zaten. Geyimin rahatçılığına daha çox üstünlük verilməlidir. Təbii ki, çox gözəl bir gənc kilolu xanımlarımıza, gənc analarımıza belə bir libasımız var. Şifonda qollar ağzı belə işləməli. Təbii ki, 20% indirimlə əldə edə bilərsiniz. Qeyd eləyək ki, Ramazan ayının 22-sinə, yəni aprel ayının 22-sinə qədər Ramazan indirimlərimiz davam edir. Mağazamızda bütün geyimlərə, çantalar, ayaqqabılar istisna olmaqla bütün geyimləri 20% indirimlə əldə edə bilərsiniz. Belə bir kostyumu da gördük xanımlar. Belə bir platyanı göstərim. Qalın atlas, şolk, təmir. Çox gözəl bir, əyinə rahat bir olan bir materialdır. Yəni, qırışmağı da yoxdur. Əsasən, geyimin qırışmağına üstünlük verdiyim üçün. Baxın. Məncə gündəlik geyinən xanımlar da hər dəqiqə ütü ütləməkdən isə belə bir rahat materialda paltarlar seçirlər ki, onlar üçün rahat olsun. Və bu libası da göstərək. 42, 44, 46, 48 ölçü aralığındadır xanımlar. Yəni də klassikanı sevən xanımlara üstünlük verilib bu libasda. Və bel hissəsinə kəməri taxmayıb da geyinə bilərsiniz. Daha sonra ən çox xanımların sevdiyi libaslardan biri. Ölçüləri yenidən mağazamızdadır. Bəli xanımlar, bədənə oturan bir materialı var, çox gözəldir. Pambıq, satin tərkibli, çox gözəl bir libas xanımlar. Belə bir rəngi də var, baxın. Həm nisə, həm də könül xanımın əynində fərqli-fərqli rənglərini təqdim etmişik səhifədə. Baxın, göy rəngi var, yaxınlaşsın xanımımıza göstərək. Baxın, sini rəngi var, bir ədəd qalıb, yaşılı var, belə bir ağlı qaralı. Və bu öndəki ağlı qaralının göy ağ risunka olanı da var, onu da irəliləyən videolarda göstərəcək. Bəli, indirimlərdən yararlanın, Ramazan bayramına kamelya libaslarıyla qatılın. Sağ olun.